Vətənin uşağını ümumiyyətlə o ata haqq etmir. Necə alıb onu da mən bilmirəm. Xatirədə məhkəmə gedir. Niyə sən demirsən ki, mənim ərim həbsxanalarda yatır? Niyə gizlədirsən? Səbəb nədir? Yəni, orada məhkəmə gedir deyə bir də mən birinci gün çıxanda biraz suçladılar. Mən belə deyim də, mən hələ heç nəyə danışmamış. O, mən istəmirəm mənim qızım onun yanında qalsın. Türmədə yatıb əsəbdir, çox əsəbidir. İki gün. Gəzdim orada, getdi, şəkillər də var, Xoşqədəm xanım, dayımın yoldaşı, bir nəfər gətirmişdi yanında, bizim evə polis qismində adı Fuatdı, gət şəkilini də vermişdim. Gəldi, dedi ki, mən polisəm, narahat olmayın, bu heç nə eləyə bilməz burada, mənə güvənin, dedi. Gət, bəli, vermişəm, gətirdi evə, sonra biz getdi, uşağın yanında getdim mən iki gün. İki gün sonra bəs bu adam dedi ki, mənim dayım ölüb, mən gələ bilməyəcəm. Sonra bu da dedi ki, mən bura dedi sahilə uşağı aparıb gətirirəm dedi. İki saada dedi evdəyik. Fuad adında adam gəldi aldı bu uşağı. Yox, yox, o dedi mənim dayım ölüb aradan çıxdı. Həmin günü bu da dedi ki, mən iki saata dedi uşağı sahildə gəzdirib gəlirəm dedim. Çünki mənə gəlib hamıya deyib ki, ay Ramal bəy, bu əvvəldən qurulmuş bir plan oldu. Çünki hamıya deyib ki, bu qız mənə göstərmir. Elə bu düşünsəydi vaxtında öz ağlı ilə heç ona gedərdi. Əsər bəy, Xatirə xanım, şimdi bir sensasyon, bir açıqlama, siz hapishanələrdə yatmışsınız, psixoloji durumunuz. Bunlar doğru mu? Nerede yatmışam? Hapishanədə. Türmədə 6 ay bənəcərəmə vurdular. Niyə? Bir şər atmaya görə də. İndi sübut eylədim onu, o üstümdən qalxdı. Aha. Üstümə şər atanları da püskünə qoydular. Benim özlük haqlarım deyirlər türk dilində. Yəni bu şər atan öz doğma amcam mı? Bəli. Niyə şər atıb bu əmi sənə? Emmim şər atmadı. Emmim də o işin içindəydi axı. O necə oldu, nətər oldu? Yəni səni ayrı nələr satır eləyir, danışırdın da qızım. Silah satan. Bəli, bəli, gətirirdilər onu. Bunun üstündə mi dava düşüb? Necə? Dava bunun üstündə düşüb. Bunun türməyə girməsin deyirsinizsə, bu mən gəlməmişdən, məndən neçə il öncəsində adam vurub. Nə silah satması, silah satsaq burada bizi nə günə qoyarlar? Alo, Xoşqədəm xanım. Bəli, buyurun, eşidirəm sizə. Xatirənin anasıdır telefon xəttində. Bəli, mənim səhvimdə mən də əzabı çəkirəm, əzabı çəkirəm. Can, yazılamı, nə deyəsin? Bəli, bəli. Valla çox pis, hər şey peşmanam, mən eləmişəm, amma yalvarıram sizə, xaiş edirəm, heç bir şey istəmirəm mən onlardan, var, pul, qızıl, heç bir şey istəmirəm, bir dənə uşağımızı versin, heç bir şey istəmirəm onlardan. Halal olsun sizin kimi anaya. Bu uşaq üçün gedib Türkiyədə yaşamaq olarsa, tələb olunarsa gedəcəksinizmi? Xoşqədəm xanım, mən əsla bir ana olaraq gözümü yumub o qızı o tərəfə qoymaram, uşağını gedib görə bilər. Yəni o insanı mən tanıyıram, mən qoymaram getməyə, innən belə, onun bir evdə yaşamağa belə, onun ətrafında belə heç bir zaman, ölərəm amma qoymaram. Onun orada işi yox, evi yox, necə qalacaq orada, necə yaşayacaq orada? Bilmir,